Milli Məclisin sədrinin müavini Adil Əliyev və Müdafiə Nazirliyinin Tibb Baş İdarəsinin rəisi vəzifələrini icra edən polkovnik Elxan İbrahimov vətən müharibəsində yaralanan və Buzovna qəsəbəsindəki sanitar kurort reabilitasiya mərkəzində müalicələrini davam etdirən hərbiçilərlə görüşüblər. Reabilitasiya mərkəzində hərbiçilərin müalicəsi və burada yaradılan şəraitlə yaxından tanış olublar. Adil Əliyev və İlxan İbrahimov Prezident İlham Əliyevin şəhid ailələrinə və qazilərə göstərdiyi diqqət və qayğıdan, vətən müharibəsində qələbəmizin əhəmiyyətindən danışaraq, yaralı hərbiçilərin tezliklə sağalaraq ailələrinə və xidmət yerlərinə qayıtmalarını arzulayıb. Sonda mərkəzdə müalicə alan yaralı hərbiçi qulluqçulara hədiyyələr təqdim olunub.